Azərbaycanda koronavirus infeksiyasına 93 yeni yoxma faktı qeyd alınıb. 202 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 2 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 33824 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 31058 nəfər müalicə olunaraq sağalıb, 497 nəfər vəfat edib, 2269 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutku ərzində yeni yoxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 8054 ötən müddət ərzində isə ümumilikdə 804513 test aparılıb.